Salam, hər vaxtınız xeyir olsun. Yenə başlayıram nağıl danışmağa. Biz nağıllar danışaq, izləyicilər də bəyənsin, paylaşsın və görək ki, sıra kimə gələcək, hazırlayılək, gəlib kimi aparacaq. Bəli, məhz hazırlayılək. İlham Əliyev hazırlayılakdir, onun da ətrafındakı quldurlar onun tayıdır. Bir-bir söz deyən insanları həbs edirlər, öldürürlər, türmələrə doldururlar, ailələrini qorxudurlar. Bəli, məhz 13 gündür ki, İsmail Zalov polisə dəstək, yəni polisin iş verənləri, İsmail Zalov Ukraynadadır, son məlumatdır və Maqsud Mahmudovun Azərbaycana gətirilməyi üçün gedib məhz Ukraynadakı Azərbaycan səfirliyində oturubdur 13 gündür, danışıqlar aparır, yəqin ki, pullar təklif edir ki, Maqsud Mahmudovu necə Azərbaycana aparsınlar. Və həmin Maqsud Mahmudovun işində məhz Ukraynanın SOKAR rəhbəri Anar Məmmədov, pul buraxan Anar Məmmədovdur SOKAR rəhbəri və Anar Məmmədovun qardaşı məhz orada prokurorluqda çalışır, həmin Çingiz Məmmədov, o da böyük zənfaşanlıq eləyir prokuratura tərəfdən. Məhz Ukraynanın MVD-sində çalışan Akstafalı deməli biri var orada, adı bu dəqiqə mən sizə deyim, adı Elbrusdur. Akstafalıdır, o da Ukrayna MVD-sində çalışır. Səfirliyin işçiləri var, hansı ki 2 nəfər, Şahin və Şahik. Onlar da canfaşanlıq eləyib, iş görmələri, pul təkliflərini, yəni aranı düzəltmək üçün məhz Şahinlə Şahik əlbir olub, oradakı pula saxlan prokurorları, MVD işçilərini ələ alırlar. Bəli, İsmail Zalov artıq 13 gündür, yenə deyirəm, Ukrayna səfirliyindədir və çalışır ki, oradan Maqsud Mahmudovu geri gətirsin. Və maksimum dərəcədə bu videonu paylaşın. Baxın ki, bu hazırlayılak İlham Əliyev hər birimizin arxasıyla insanlar göndərir. İsveçrədə Fuad Ağayevi veriblər prokurorluğa, Orxan Ağayevi döydürüblər, o tərəfdən Qabil Məmmədovu döydürüblər, bu tərəfdən Məhəmməd Mirzəlini dəfələrlə döydürlər, bıçaqladılar, ölümünə suiqəst etdilər, güllələdilər. Yəni, bunlar hazırlayılak İlham Əliyev və onun ətrafı SOKAR-ın maliyyə dəstəyi ilə çalışır ki, insanları sustursun. Hadisələrin də ən çoxu harada baş verir, harada ki, SOKAR var. İsveçrədə SOKAR var, Fuad Ağayevi məhkəmiyə, prokurorluğa verirlər, Ukraynada SOKAR var, Elvin İsayev apardılar, başına torba keçirdib, bugün isə orada Maqsud Mahmudovu Azərbaycana aparmaq istəyirlər. Və məhz kimin əliylə polisə nəzarət, polisə işverənlik eləyən İsmail Zalov, hansı ki həmin quruma büdcədən milyonlar ayrılır. Elə polis onsuz da Azərbaycan xalqına qənim kəsilibdir. Bu polisə dəstək, polisə işverənlik nəyə lazım? Hər birimiz bilirik ki, bu günləri həmin o İsmail Zalov məhz Əliyevlərin, Paşayevlərin sadiq köpəyidir, onların əmrini yerinə yetirir. Xalq arasında kimlər ki haqqını tələb eləyir, kimlər ki, bu hakimiyyətə qarşı öz iradını bildirir, İsmail Zalovun polisə dəstək adı ilə iş verənləri onu çatdırırlar İsmail Zalova. Həmin bu İsmail Zalov da həmin informasiyanı iş verənliyi eləyir Daxili İşlər Nazirliyinə və Bandatdelə çatdırır və insanları çağırıb Bandatdeldə, polisdə və yaxud da ki, rayon icra başçıların, rayonun polis rəisləri incidirlər. Budur İsmail Zalov, budur iş verənlər. Amma onu bilin ki, Avropada biz həmrəy olub, bacardığımız dəstəyi Maqsud Mahmudova verəcəyik ki, o da Elvin İsayev qardaşımız kimi Azərbaycana getməsin. Maksimum dərəcədə bu videonu paylaşın. Sağ olun, hazırlayılak sənin sonuna az qalmışım.